Yenə yollar qana boyandı. Ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi Bakı-Quba yolunun 40-cı kilometrində baş verib. Fiat Dablo markalı 90 CZ650 dövlət nömrə nişanlı maşın, Ford Cargo markalı 90 MT131 dövlət nömrə nişanlı yük maşınına arxadan çırpılıb. Nəticədə qəza qaçılmaz olub. Hadisədə şəxsiyyəti hələlik məlum olmayan qadın dünyasını dəyişib. Dərhal hadisə yerində Dövlət Yol Polisinin və Fövqəladə Hallar Nazirliyinin Sumqayıt Regional Mərkəzinin xüsusi xilasetmə hissəsinin əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırmalar aparılır. Firayə Allahverdiyeva, Nizami Rəsilov, Dünya TV.